Salam, şəhət Ceyhun Mirzəyev və Vahid Qurbanovun əz xatirəsinə həsr edilmiş abituriyentlər üçün sınaqda məsələlərin izahı. Bir bölünsün 20 milyon miqyaslı xəritədə B nöqtəsindən keçməklə Adansiyaya qədər olan məsafəni hesablayın. 1 dərəcəli meridian və ekvator qövislərinin uzunluğu təqribən 111 kilometrdir. A-dan B-yə olan məsafə 20 dərəcədir. O zaman 20 vuruq 111'e 2220 km. B'den C ise B 30 qərb, C 30 şərqdir, 60 dərəcəlidir. 60 vuruq ekvatorun qiyməti 111'e 6660 km. Və bu məntəqələri toplayırıq uzunluqları. Elir 808 km. Həqiqi məsafə 808 km. Miqyasda 5 sıfır siləndə 200 km. Elir 44.4 cm. Yəni həqiqi məsafəni miqyasa bölürük, eləyir 44.4 cm. Test 11 məsələsinin izahı. 2019-cu ildə Respublikada 1453.5 ton üzüm yığılmışdır. Məhsuldarlıq isə hər hektardan 98.5 cm olmuşdur. Üzüm əkinlərinin ümumi sahəsi 195.5 hektar olduğunu nəzərə alaraq, bar verən yaşda sahələrin payını müəyyən edin. 1 hektarda 98.5 cm 9.85 ton. Çünki 10 sentinerimiz 1 tondur. Ümumi sahədəki 195.5 hektardır. O zaman 1 hektarda 9.85 ton, x hektarda isə 1453.5 tondur. Tələssü qırığı ilə 147.5 hektar məhsul verir. Ümumi hektarlar isə 195.5 min hektar olarsa, o zaman bar verənlər neçə faizdir? 195.5-in 100%, 147.5-in x% tənasib qoyduq eləyir 75.4%. Test 25-in 50. Çayın orta meyilli 2.5 metr bölünsün kilometr, uzunluğu isə 1200 kilometrdir. Çayın mənsəbində atmosfer təzqi 760 mm civəsində olarsa, mənbəyinin mütləq öndürünü hesablayın. 760 odometr ki, dəniz səviyyəsi. Meyillik tapmaq üçün düşmənin uzunluğa bölürük. Meyillik verilibdir 2.5 metr bölünsün kilometr. Uzunluq verilib 1200 km. Bu zaman biz düşməni taparıq. Düşməni tapanda da meyilliyi uzunluğa vururuq. Yəni 2500 vuran 1200 eləyir 3000 metr. İndi situasiya tipli məsələnin həllinə baxaq. Situasiya tipi də belədir. Əhalinin sayı 30 milyondur. Ümumi milli məhsul 50 milyard dollardır. Ümumilli məhsulun ölkə xaricindəki dəyəri 6 milyard dollardır. Ölkə daxilindəki xarici şirkətlər isə 40 milyard dollardır. Ümumilli məhsul ölkəyə məxsus şirkətlərin həm ölkə daxilində, həm də kənarda olan şirkətlərin dəyəridir. Ümumdaxili məhsul isə ölkə daxilində yerli və digər ölkələrin şirkətlərinin dəyərinin cəmidir. Sual biri belədir. A ölkəsində üdümünün dəyərini hesablayın. Deməli, ümumi 50 milyard dollardır. Bunun 6-sı kənardasa, o zaman 44-ü ölkə daxilindədir. Və 44 milyard dollar yerli şirkətdir. 40 milyard dollardakı xarici şirkəti cəmi 84 milyard dollar edir. Adam başına gəlir nə qədərdir? O zaman biz 84 milyard dolları ölkə əhalisi 30 milyon nəfərə bölük, eləyir 2800 dollar. Sonra isə bu ölkələrdə hansı ölkələrdir? Burada adam başına gəlir az olduğuna görə biz əsasən inkişafda olan ölkələri götürəcəyik. Yəni burada nisbətən iqtisadi inkişafı zəif olan ölkələri qəbul edirik.